güləşçi Rafiq Hüseynova kapitan hərbi rütbəsi verilib. Bu barədə idmançı öz Instagram hesabına yazıb. O bildirib ki, ölkə idmanına verdiyi tövbələrə görə təltif olunub. Ölkəmizi beynəlxalq arenalarda layiqincə təmsil etdiyimə görə Müdafiə Naziri General Polkovnik Zakir Əsənovun 11 aprel 2022-ci il tarixli əmri ilə növbəti kapitan hərbi rütbəsi ilə mükafatlandırıldım. İşimə dəyər verildiyinə görə Zakir Həsənova və Baş Qərargah rəisi General Polkovnik Kərim Vəliyevə dərin minnətdarlığımı bildirirəm. Qeyd edək ki, Rafiq Hüseynov bir neçə gün öncə 3 qat Avropa çempionu adını qazanıb.